Salam aleyküm, bu günləri sizlərə Hökməldə 3 otaqlı şəxsi tikili ev göstərəcəm. Qiyməti də çox münasibdir. Videonun altında qiyməti gələcəm, mən axırda da deyəcəm qiyməti. Kredit də verilir, az məbləğ kreditdə də salır. Bura həyətidir, geniş həyəti var. O başa qədər həyətidir. Burası da ağaclıqdır, indi girmək olmur. Yəni həyəti genişdir. Şəxsi tikili, özünə tikili evdir. Qazı, suyu, işığı, dövlət kanalizasiyası hamısı var. Kürsülü evdir. Girdiği sağa dönen kimi kukunasıdır. Geldiği solda bir tane yatak otağıdır. Təmirlidir. Bir tane uzun yekə zalı var. Çok böyük zalı var. Böyük zalı var. Böyle bir iki otağı da eləyə bilərsiniz burada. Bir tane de burada yatak otağıdır. Qiymətin qeyd edirəm. 19.002 ödənişdən opsi qiyməti 26.000-ə. Nağd alışa indirim eləmək olar. Yəni yer də yaxşı yerdədir. Marşruta dayanacağı hər yerə yaxındır. Qaz, su, işıq, dövlət kanalizasiyası da hamısı var. Relacılar ayaq saxlasın.